Salam əziz yoldaşlar. Sama məsəsinin hamısına salam verirəm. Bu videoda mən loqada kitabın yaradılış hissəsinin 11-ci fəsildən izahlan oxunağa başlayıram. Bobil qülləsi 11-ci fəsil yaradılış kitabı. Bütün dünyada bir dil və bir danışıq var idi. İnsanlar şərqdən köçüb gəldikləri zaman şıxlar torpağında bir düzənə rast gəldilər və orada nəscan saldılar. Sonra bir-birlərinə dedilər: "Gəlin çarpız düzəldək və onu yaxşı bişirək. Onlar daş əvəzinə çarpiç və palçıq əvəzinə qatıran götürdülər. Yenə dedilər: "Gəlin özümüzə bir şəhər və başı göllərə çatan bir güllə tikib ağ çıxaraq. Daha bütün yerəsinə yayılmayaq. Rəbb bəşər övladlarının tikdiyi şəhəri və qünağı görmək üçün aşağı endi. Rəbb dedə: "Budur. Onların hamısı bir xalqdır və bir dilləri var. Buna görə də bu işə görməyə başlamışlar və indi etmək istədiyi işə Bu isə məna olmasa. Gelin aşağı enib orada onların dilini qarışdıraq ki, bir-birlərinin dilinə başa düşməsinlər. Rəbb onları oradan bütün Yer üzünə yaydı. Onlar şəhəri tikməyə dayandırdılar. Buna görə də o yerin adına Babil dedilər. Çünki orada Rəbb bütün dünyadakı adamların dilini qarışdırdı və onları bütün Yer üzünə yaydı. Ha, bu, dinəli oxusunuz fəsildə dəyərlənmə 9 fəsil 9-cu ay daha doğrusu 9 ay ha barədə nə demək olar? Yəni bir xalq var idi, bir dil var idi və sonra da Allah bütün yer üzünə yaydı. Onlar güllət kimi al çıxarmaq istəyirlər. Hansısa bu qürürdən gəlir ələ gəlir. Bizsiz azı bası qardaşlar. Allah bütün yəni dəfələrlə videoda dediyim kimi bütün fiziki alam ruhani alamın bənzəridir. Yəni insanlar insanlardakı Allahın surətindədirsə, məxlislərin surətindədir. Yəni bu müqəddəs ruhu sayısız həssaslıqla hiss elədimə görə, müxtəlif cür hiss elədimə görə mən bütün bunları deyirəm. Yəni bir açıqlama kimi demirəm, sadəcə deyirəm, yəni, müqəddəs ruhun gücü artandan sonra yəni, mən hiss elədim ki, məsələn, müxtəlif cür hiss eləyirəm. Bəzən və sıq qoyqoz qoyqoz qoyulu çinlər kimi, qoyqoz qoyqoz xalqlar kimi olur. Sonra bəzən qadəstrodan çalan bəhəvz kimi axanda bəhəvzə dönür o vaxtda. Həmin vaxtda bəhəmsə bəhəmsə baxsanız zəncirlərin, yəni nəğrələrin rəngi qara dərli xalqların rəngi kimi olur. Bəzən bədən ağ olur, bəzən biraz qara olur. Bəzən saç görsən ki, cəh qara olur əmal başdıruğunun saçı da olur. Avropalı, məsələn, bəzən Asiyalılar kimi qara saç olur müqaddəsdir. Ruhdasə məsələlərin saçı bəzən, məsələn, Avropalara baxanda bəzi xalqlar saçı qırmızı rəngdədir. Məsələn, Hollandiyalılar, Niderlandlılar, İngilislər daha çox qızıl, qızılı rəngə, sağa, qırmızı rəngə. Kahveyə də etdirlər. Məsələn, İspanların, Portuqal, Portuqaliyaların, İtalyanların, Yunanların Almanların saçları, Slaviyaların saçları ona görə qeyman tayfalarının, yəni qeyman xalqları ilə Slaviyan xalqları biraz qohumdur. Bir-birinə ala oxşayırlar, o görkəmləri də ola baxasız, çox sarışındır. Amma şimal xalqlarına baxanda, Skandinaviyalardan xüsusilə saçları qızılı ağ rəngdə, ağ, ən çox ağa, ağ, ağ oxşayır. E bütün bunlar nəyə görə danışıram? Bir xalq var idi. Yəni burada söhbət Allahın xalqımandan. Çünki fisiki aləmi, alı, ruhani aləmi uyğun yaradı. Deyəsən ki, əvvəlcə bir xalq idi. On məsəlçilər də əvvəlcə biz Rəbbdən doğulmuşuq, bir indi də bir xalqıq. Yəni əvvəl amma demək olar ki, təzə vaxtda Allahdan doğulanda hamımızın görkəmimiz eyni olur. Ruhda görkəmimiz eyni olur. Bir dildə danışırıq. Am bu bunlar sonraki olan məsələn şair, şeir, gülütüş başı göylərə çatan bir qüllət gəldiyi. Yazılıb ki, gəlin özümüzə bir şəhər və başı göylərə çatan bir qüllət tikib ağ çıxaraq. Yəni başı göylərə çatan bir qüllə. Yəni bu kilsə deməkdir əlbəttə ki. Özümüzə bir şəhər və başı göylərə çatan bir qüllət tikib ağ çıxaraq. Yəni bu burada Allahın xalqının zəmiyət inşaf Ərham yazılıb ki, yəni ya, ya, xatırlırsınız, yenə də yazılıb ki, hamımız yəni işçiləri bənna bənnaya Həmon işi yazılıb ki, odan kəsələcək. Amma burada ağların xalqının kisələrin içəfəətdirilməsini görürsən. Başıq göüllərə satam. Məsin kisəsini də başıq göüllərə sat. Həm də biz göüllərdə. Sonra Allah bura yazılıb ki, daş əvəzinə çərpiz və palçıq əvəzinə qatıran götürə. Həm daşdır, həm pa ə, palçıqdır və yaxud da çərpizsən qatıran. Bunlar hamısı və siz Əmişə şey, ən sox müqəddəs saatda sadala yalaşı sadalanı qeyd elibsə bu müqəddəs sonun xəlamə işarədir. Həm kerpitsdə, həm palçıqdır. Yox, demə daşdan, palçıq və yaxud kerpitsdə qatıran bunlar müqəddəs sonun xəlaməşləridir. Əməli başdır bu müqəddəs sonun palçıq işi kimi olur. Bəzən daş işi olur. Dəfələrlə də videolama demişəm. Bəzən yalanda bütün bəxt dünyada olan bəz şeylər oxşur xalamla müqəddəsi. Hər yerdə bütün maye alanda olan şeylərə oxşur dünyada istədiyin belə olsun, istədiyin belə olmasın. Sement sement çəmuda olur məsələn. Və burada bu, nəyə görə deyir ki, daş əvəzinə kərpic, palçıq əvəzinə qatıran götürür. Bizis daşdan palçıq, daş Allah kəlamında palçıq da müqəddəsdir. Əməli başlandı palçıq kimi olur. Xəmir kimi olur bəzən. Bəzən də belə bataqlıqların içindəsən. Çünki əvvəlcə bir səviyyə olur, bir səviyyə də o təzə vaxtda Əmələbaşdır. Mən, mən hiss etdiyimi danışacam. Daş kimi, belə paltar kimi hiss edirəm müqaddəs olan kəlamı. Sonradan səviyə qalxsa, səviyə qalxarsa qatır, artıq bir az dəyişir. Məsələn, yazdıq ki, kərpiz, kərpiz və qatran götürəyik. Müqaddəs dua vaxtı, ümumiyyətlə səviyyə doruqda gözlənditsə, görəkəm də, ümumiyyətlə büs bütün dəyişir bu qədərsa kəlam. Yəni burada səviyəcə qalxaq, gəlin səviyəcə qalxaq yəni deməkdir. Səviyəcə qal olan -xalq, xalqı danışır burada. Allah da onları dilləri, xalqları ayırır. Yeruşalayim. Budakı dünyada olan xalqlar da hardasa 3000-dən artıq xalq var. Bunlar hamısı məsihçilərin müxtəlif səviyyədə məsihçi cəmiyyətlərinin surətidir, müxtəlif səviyyədə. Çünki toğrudan da ruhun gözü artan artandan sonra bunu başa düşmək olur. Siz görkəm də dəyişir insanın, xalqların, tutğan xalqların görkəmi kimi, dili də dəyişir. Normalimlə danışsan həmin dillər. Məsələn bəzən görürsən ki, Çinli Koreyalı və yaxud, türk dili xalqları kimi danışan danışansa səs səsi elə olur. Səs məsələn ə, elə bir ildırım kimi məsəl Çinləri qapılar görsən belə ə, sərt belə danışıq tərzləri var, hamısı ə, bizim o biz ruhda danışanda demək olar ki ruhda elə səslənir. Sonra milli geyimlərdəki müxtəlif xalqlar, xalqların geyimləri hamısı bizim ruhda olan geyimlərimizdir. Sonra milli xörəklər və xalqların hamısı bizim ruhani xörəklərimiz. Müqəddəsistan kəlam bütün dünyada onun xörəklərə dadını verir. 10-cu aydan oxuyuram. Samun nəsil tarixi səsi belədir. Daşqından 2 il sonra Sam 100 yaşda olanda oğlu Arpaqşad doğuldu. Arpaqşad doğulandan sonra Sam 500 il yaşadı. Onun soqulu və oğlu və qızı oldu. Alpaqşad 35 yaşında olanda oğlu Şəlat doğuldu. Şəlat doğulandan sonra Alpaqşad 403 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Şəlat 30 yaşında olanda oğlu Ever doğuldu. Ever doğulandan sonra Şəlat 403 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Ever 34 yaşında olanda oğlu Pelek doğuldu. Pelek doğulandan sonra Ever 430 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Pelek 30 yaşında olanda oğlu Reyo doğuldu. Reyo doğulandan sonra Pelek 209 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Rey 32 yaşında olanda oğlu Seruk doğuldu. Seruk doğulandan sonra Rey 207 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Seruk 30 yaşında olanda oğlu Nahor doğuldu. Nahor doğulandan sonra Seruk 200 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Nahor 29 yaşında olanda oğlu Terah doğuldu. Terah doğulandan sonra Nahor 119 il yaşadı. Onun çoxlu oğlu və qızı oldu. Terah 70 yaşında olanda oğlu İbrahim, Nahor və Haran doğuldu. Yəni burada bir elə bir açıqlama çəhrayı e, e, yoxdur. Yəni mən istəyirəm ki açıqlama ilə büs bütün oxuyma aslaması ilə aylardır hətta oxuyum büs bütün bütün ömür qədərsa biblanı tamamlamaq istəyirəm belə əziz bacıq qardaşlar. Teran nəsil tarixçisi belədir. Terattan İbrahim və Nahur və Haran törlədi. Haran da Lut törlədi. Haran atası Teranın salğana dolduğu ölkədə Xadirlərin Ur şəhərində öldü. İbrahim və Nahur özlərinin arvad aldılar. Abramın arvadının adı Saray, Nahurun arvadının adı isə Milka idi. Milka və Is Iska Haranın qızları idi. Sara sonsuz idi, onun uşağı olmurdu. Terə oğul İbrahimin xalanın oğlu o olan nəvəsi Lutu, oğlu İbrahimin arvadı olan gəlinin Sara özü ilə götürdü və Kalan torpağına getmək üçün Xalidləri Ur şəhərindən çıxdı. Onlar Xarlan gəlib orada məscidə saldılar. Terə 205 il ömür sürüb Xaranda öldü. <coughs> Demək olar ki 11-ci fəsil, 11-ci fəsil bitir burada. 12-ci fəslə başlayıram. On ikinci fəsildə artıq baxırıq ki, Allahın İbrama çağırışı. Allah İbramı seçir. Niyə 12-ci fəsildən başlayır yalnız da? Ona görə ki, 12 ruhani nizamdır. Məsələn, Yaqubun 12 oğlu isə, məsələn, 12 həvarisi ruhani nizamdır. Göylər buna Allah Allah seçir. Allah seçir. Artıq kilsənin cəmiyyətin seçilməsini göstərir. 12-ci fəsildən. Rəbb İbrama dedi: "Öz torpağından qoğumlan arasından ata evindən çıxsın. Sənə göstərəcəyim torpağa gəl. Səndən böyük bir millət tərbiyə edəcəm. Törədəcəm. Sənə xeyirdəy verəcəm. Adın ucaldaçağın və bərəkət kaynağı olacaqsan. Sənə xeyirdəy verəndə xeyirdəy verəsəm, sənə lənət edənləri lənətləyəcəm. Yürüzün bütün təyfaları sənin vasitənə xeyirdə alacaq. İbrahim Rəbbin ona söylədiyi kimi oradan çıxdaq da. Bilirsiz əziz bacıq qardaşlar. İbrahimin hekayəsini oxuyanda bir şey bir neçə fə farkı pul var ki, xüsus bular, xüsus var ki, bulara hamısı fikir vermək lazımdır. Ümumiyyətlə müqəddəs kitab biblidə surətlərə çox geniş yer verilib. Surətlər məsəl İbrahim həm Allahın surəti, İbrahimin hekayəsini oxuyanda, Allahın surəti, həm İsa Məsihin surəti. Yəni İsa Məsih tanrı olsa da, İsa Məsih ata-oğul arasında fərq var. Yəni İsa Məsih insandır, o da tanrıdır isə ama ata ağla əbədi var olan tanıdır. Yəni ata oğul bir olsa da yəni ki baxanda heçən İbrahim həm ata olan surətdə, həm İsa Məsihinin surətidir. Həm xristianlığın surətidir, yəni, xrist məsihinin xalqının, biz kilsənin bir surətidir. Yəni cəmiyyətin. Həm İsa xalqının surətidir. Hətta ki hər bir imanının surətidir. Bax bu 5 punktu yadda saxlamaq lazımdır. İbrahimi heçəsini oxuyanda əməli başdı bunu görmək olar siz məyə olur. Məsələn, gözləvək öz torpağından qohumların arasından atay günəcək sənə göstərəcəm torpağa. Hər birimisi rəbb çıxarır. Hardan çıxarır? Hamıs bütbərləstir. Bütbərləstikdən çıxarır. Hamısı əvvəllər gün günay içində yaşayırdı. Rəbb bizi çağıra. Yəni rəbb çağırmasa insan onun səsinə eşitməyə də bilər rəbbə səsinə. Kəlamla fikir də göndərə bilər, fikir. Yəni kəlam fikir özə kəlamdır. Yəni yerə də bizi rəbb çıxarır. Yəni olduğumuz yerdən Quranı olduğumuz yerdən Rəbbimizə sıxar. Sonra sənə xeyirdə verənlərə xeyirdə verəcəm, sənə lənət edənləri lənədəsəm. Hər bir imanlıya ayət albdətə ki. Sonra İbrahim Rəbbil ona söylədi ki, oradan çıxdı bulud da onunla birlikə getdi. Xarandan çıxdıqda İbrahim 75 yaşında idi. İbrahim arvadı Sarayə, qardaşı oğlutu oğlu Xalonda əldə etdiyi bütün əmlakı və örzənin bütün nökəllərini götürüb Kalan torpağına tərəf yola düşdü. Onlar Kalan torpağına gəldilər. İbrahim orada dolaşıb, oranı dolaşıb, çəkən deyən yerdəki Morepaldan yanada satdı. O vaxt bu torpaqda kanalında yaşardı. Rəbb İbrama görünüb dedi: "Bu torpağı sənin nəslindən olana verəcəyəm." İbrahim ona görən Rəbbə orada bir qurban gətiriz ətdir. Bu buradan Bet Elin şərqində yaşayan dağlıq yerə tərəf yola düşdü və burada çadır qurdu. Sadırdan qarda bir əl saxtası ay şar idi. İbrahim orada da Rəbbə bir qurban qaykırdı və Rəbbə səyət etdi. İbrahim tədrisən Cənnəmə doğru hərəkət edirdi. Bu torpaqda acılıq başladı. İbrahim müvəqqəti olmaq üçün Misrə getdi. Həmin vaxt İbrahim İbrahim onun yana çalan torpağa gəlməsi gələcəkdə İsrail övladlarının yaranma xalqının yaranmasını görsə və həqiqətən insan məsihçilərin yəni ruhunu aləmin dəyişdən göstərir. Yəni biz də rəbs xaldı ruhunu. İblisin saltələtəndən öz saltələtənə gətirib. Sonra yazır ki, İbrahim tə də... sonra bu torpaqda acılıq başladı. İbrahim müvəqqəti qalmaq üçün Misirə getdi. Çünki ölkədə böyük acılıq köçmə sürürdü. O Misirə yaxınlaşanda arvadı saray idi. Bax mən bilirəm ki, sən gözəl qadınsan. Misirlilər səni görüb deyəcəklər. Bu onun arvadıdır. Onda məni öldürəcəklər, səni isə sağ buracaqlar. Bəlkə sən deyəsən ki, mənim bacımsan. Onda sənin xatına müəmm də yaxşı rəftar edər və mən də sağ qalaram. İbrahim Misirə gəlib çatanda misrlilər onun arvadının çox gözəl olduğunu gördülər. Firavunun əyənləri də qadını gördülər və onu firona tərəf lədlər. Qadın fironun sarəna aparıldı. Onun xatına firon İbrahimə də yaxşı rəftar etdi. İbrahim qoyun keçi, malqara, erkək və dişi eşşəklər, qollar, qarabaşlar və dəvələr sahibi oldu. Ancaq Rəbb İbrahimin arvadə saradən ötür fironun və onun ev adamlarının başına böyük fəlakətlər gətirirdi. Filod İbrahimə sərhab dedi. Bu nə işdir mənə başıma gətirdin? Bu qadın sənin arvadın olduğunu niyə mənə bildirmədin? Niyəcün bu mənim bacımdır dedin ki, mən də onu özüm arvad olmaq üçün aldım. İndi isə arvadını da götür get. Filod adamlara onlar barədə əmr verdi və İbrahimə arvadan sahib oluğa bütün şeylər birlikdə yola saldı. Nə <coughs> 12-ci fəsildə burada bitib. Əziz bacı qadaxta. İbrahimun arvadı ilə bərabər, yəni, yəni Misirə getməsi gələcəkdə İsrail övladlarının Misirə getməsini göstərir və yaxud da Pisim basal Misirdən çıxması İsrail övladlarının Misirdən çıxmasını göstərir. Orda. Amma həm də ki biz məsihlərin Misir dünyanı deməkdə, yəni bu qaydasızsa Bibliyada yəni, bizim dünyadan çıxmağımızı göstərir. Fikir versəz görənsiz ki, Firon sarayı Yəni, İbrahimin arvadını ölsən götürürdü. Biləndə ki, Ərəb onu qoymadı. Demə, gələcəkdə Firon da İsa övladlarını buraxmaq istəmirdi. Yəni saray İbrahim ata Allahın surətidir və yaxud da Məsihin surətidir. Saraydakı ə, həm İsa xalqının, həm də kiçiklərin surətidir. Yəni biz İblis yəni bizi dünyadan çıxatma, çıxmağı qoymaq istəmirdi. Rəbbiz azalandır, Şərin Satra bizi çıxardır oradan artıq burada məsələn bizim ikinci dəfə dünyadan çıxmağımızı görsə. Birinci dəfə məsələn İbrahimin Rəb Xaldellərini ölkəsindən çıxar, o da bir dünya deməkdir. Xaldellərin ölkəsindən çıxartdı. İkinci dəfə artıq Misridən çıxartmasına görsə. Yəni bütün hekayələr Allahla o xalqından xalqından gedir müqəddəs kitab Bibliyada. Firavun yəni iblisin surətidir. İsa vətdarlarına məsələn çıxı buraxmaq istəmirdi. Yəni İbrahimla Saray ata Allahdan, Allahın xalqının bir surətidir sonra yazılır sonra 13 deməli ayanlar da qala ha 12-ci demə fasilə bitir